Biz Daşbulaq kəndindən Xocalıya gələrək atamızı itirdik. Bunu 1991-ci ilin dekabrın 22-sində Xocalının Meşəli kəndində soyqırımı törədənlərdən biri kimi ittiham olunan Vaqif Xaçaturyanın məhkəməsi üzrə hazırlıq iclasında iştirak edən zərər çəkmişlərdən biri deyib. Xatırladaq ki, Vaqif Xaçaturyanın məhkəməsi üzrə hazırlıq iclası olub. Bakı Hərbi Məhkəməsinin hakimi Zeynal Ağayevin sədirliyi ilə keçirilən iclasda prosesin məhkəmə baxışına başlanması məqbul sayılıb. Məhkəmə baxış iclasının oktyabrın 17-si saat 10-da keçirilməsi barədə qərar açıqlayıb. Qeyd etdiyimiz kimi, hazırlıq iclasında diqqət çəkən məqamlar da olub. Zərər çəkənlərdən biri İTV Xəbərə danışıb. İzləyək. Biz Vaqifkindən qonşu kənd idi. Vaqif bizim Sovetlikdə yaşayırdılar. Daşbulaq kəndindən biz gəlmişik Xocalıya. Xocalıda da elə itkin verdiyi atamı itkin verdi. Vaqif mənim atamı tanıyır. O dörd para kənd hamısı tanıyırdı onu. İndi ona görə mən ondan görüşüb atamın harada olduğu, başına nə gəldiyin. Mən öyrənmək istəyirəm. Hal-hazırda mənim ən yaralı yerim Şuşa türməsində kanalizasiya. O ölümün, öldürülməyin son damlası da, son dünya üzrə son damladır ki, sən cavanları öldürüm, işgəncəni verib kanalizasiyada öldürürsən. Bu nə deməkdir?